Salam, hər vaxtınız xeyir. Dəyərli müştərilər, bu günlər mən sizə Xırdalan şəhərində baxın belə bir super təmirli 3 otaqlının həyət evini çəkilişə gəlmişəm. Evimizin həyətini görürsüz. Tam et döşənilib. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olmayıbdır. Evimizin istiliyi kombidir. Üstündən də heç bir yüksək gərginlik xətti keçmir. Evimizin sənədi çıxarışdır. Asan xidmətdə alqı-satqı olunacaq. 5 daş kürsülüdür. Baxın. Dörd tərəfi də cüt daşdır. Girişdə sağ tərəfdə bizi mətbəx qarşılayır. Mətbəx mebeli hazır vəziyyətdədir. Pəncərəsi dəmir barmaqlıq öz həyətinə baxır. 3 otaq tam təmir. Sol tərəfdə bir otağımız, yataq otağı zövqlə təmir olunubdur. Evimizin qonaq otağı və pəncərə küçəyə baxır. Və bu burada evimizin üçüncü bir otağıdır, yataq otağı. Tam təmirdir. Baxın, çox gözəl təmir olunubdur. 80 min manata satışa çıxıbdır. Real alıcıya da endirim olacaq. Aksesuarlar tam qaydasındadır. Dəyərli müştərilərin, çox gözəl yerdə yerləşir. Xırdalan şəhərində evimiz 26-cı məhəllədə. Quru ərazidir. Avtobus yolundan 3 dəqiqə məsafəsi var. 28 may kimi gedir avtobusumuz. 3 nömrə məktəbə yaxındır. Əlavə suallarınız üçün zənginizi gözləyirəm. Belə bir evi əldən qaçırmayın. Məndən bu qədər. Sağ olun.